İrqi deyil, milli sosial siyasət məsuliyyəti. Bəli, 4 dənə. Dövlət Miqrasiya Xidmətində 2020-ci ilin yekunlarına həsr olunmuş mətbuat konfransı keçirilib. Əvvəlcə 2020-ci ildə miqrasiya sahəsində görülən işlər, əldə olunan nəticələr və statistik rəqəmlər barədə ətraflı məlumat verən Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov, ötən il koronavirusla mübarizə tədbirlər çərçivəsində Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən sistemli tədbirlər görülməklə yanaşı, miqrasiya proseslərinin də diqqətə saxlanıldığını bildirib. Daha sonra Vüsal 2019-cu illə müqayisədə hesabat dövründə ölkəyə daxil olan əcnəbi və vətəndaşlığı olmayan şəxslərin sayında 4 dəfə, olduğu yer üzrə qeydiyyatda 4.7 dəfə, ölkədə müvəqqəti yaşayanların arasında 16%, daimi yaşayanlarda 18%, iş icazəsi alanlarda 9% azalmanın qeydə alındığını bildirib. Bundan başqa o, qaçğın statusu üçün müraciətlərdə də 87% azalmanın müşahidə olunduğunu qeyd edib. Xidmət rəisi həmçinin bildirib ki, ötən il müvəqqəti olma müddətindən uzadılması, iş və yaşama icazələri ilə bağlı elektron müraciətlərin sayında 2019-cu illə müqayisədə 8.5 dəfə artım müşahidə olunub. Pandemiya dövründə məlumatlandırılmanın artırılması və qəbul edilən zənglərin kəskin çoxalması səbəbindən 919 çağırış mərkəzi gücləndirilmiş iş rejiminə keçirilib, işçi qüvvəsi və texnika imkanları artırılıb. Dövlət Miqrasiya Xidmətinin Miqrasiya və İnkişaf Məsələlərinin qlobal miqyasda müzakirə olunduğu, Miqrasiya və İnkişaf üzrə Qlobal Forumun rəhbər qrupuna üzv seçildiyini bildirən Vüsal Hüseynov, hesabat dövründə beynəlxalq miqrasiya təşkilatı ilə əməkdaşlıq çərçivəsində hazırlanmış Azərbaycanda miqrasiya üzrə regional mərkəzin yaradılmasına dəstək layihəsinin icrasına başlanıldığını da qeyd edib. O, həmçinin qeyd edib ki, 59963 əcnəbinin ölkədə olma müddəti özləri müraciət etmədən uzadılıb. Əcnəblərin ölkədə qanuni olmaları və yaşamaları üçün adılmış şərait, o cümlədən onların qanunsız miqranta çevrilməsinin qarşısının alınması ilə bağlı görülmüş qabaqlayıcı fəaliyyət və qanunsız miqrasiyaya qarşı tədbirlərin qismən məhdudlaşdırılması nəticəsində ötən il ərzində Dövlət Miqrasiya Xidməti tərəfindən miqrasiya qanunvericiliyinin tələblərinin pozulması ilə bağlı qəbul edilmiş qərarların sayında 51 faiz azalma qeydə alınıb. 2020-ci ildə həmçinin Azərbaycanda qaçğın statusu almış şəxslər, eləcə də onların ailə üzvləri ölkə hüdudlarından kənarda hərəkət etmək hüququ verən yol sənədi ilə təmin olunub. Xidmət rəisi həmçinin 125 az təminatlı miqrant ailəsinə yardımlar göstərildiyini, könüllülər tərəfindən müxtəlif aksiyaların və layihələrin həyata keçirildiyini diqqətə çatdırıb.